Bura Bakı'dı. Bura ise Bakı'nın sıradan bir məhəlləsi. Sıradan bir məhəllə olmağına baxmayaraq, bura özünə məxsus yaşayışı olan oğlanların Mesli Palajinyasıdır. Burada yaşayan oğlanların çestin heç kim Askar Pideliyə bilməz. Onlardan xəbərsiz məhəllədə bir quş uça bilməsə də, xoşu gəlməz pastubkalar çox olur. Buranın öz atmosferi, özünə məxsus Palajinyası var. Neysə, çox vaxtınızı almayaq. Keçək qəhrəmanımızın ünvanına. Bax, bura onun evinin qapısıdır. Mən barvada vur baxırdan bunlar ləyəcəm sənir. Yox, harada görülüb ki, pomidor yumurta yumurta vurursunlar. Bu arvat deyir, arvat deyir, fikirlərdir. Fikirlər, mənim axırıma çıxacaq. Çox-çox üzr istəyirik, qapını səhv saldıq. Bax, qəhrəmanımızın ünvanı bu qapıdır. Ay, gedər. Ay, nədir? Get markete sənə gəl. Orada da Nazımın dükkanından göğərti götürərsən. Bir de Kemal'in zihində iki dən boş qalıb çubkası var. Az, mən isə kuryerci adam, sən bilmirsən mən çölə bayra çox çıxanmıram. İki dəyə qartı çöldə qalsa mənim qolumu qatlayacaqlar. Bu məhəllədə o mənim xətrimi istəyir, yaşayışıma bələddir. Kimə deysən mən yet qanım amasıyam, get iki dənə maa çörək alıb, filan şeydən filan şeyə getir, təpək süt alıb getirəcəklər. Məni buyurur, kuryerin azam mən səni. Bir mapet də alacaq, belə deysən alım gətirəyim. Yetka çörək verən oğlandı. Ay kişi, ay bala, otur aşağı. Düşünürəm ki, sənlə ağır söhbət eləməyin vaxtı gəlib çatıb. Hər bir valideyn istəyər ki, onun övladının formalaşmış həyat həqiqəsi olsun və öz intellektini arxalansın, zərərli vərdişlərdən uzaq olsun. Ayaq üstə dayanmağı bacarsın. Mənim oğlum istəyirəm ki, ailə qədri bilən, milli dəyərlərini qoruyub saxlayan, bax belə bir kişilərdən biri olsun. Ailə hər şeydir. Ailən yanında deyilsə, sən sıfırsan. Ərkək adam ailəsinin yanında olduqca, kendini güvəndə sanar. Ay oğul, ovcunun içində saxla, ovcunun. Ailəvi. Bir dəyəmə, hə? Hansı ailə dəyərlərindən danışırsan, hə sən? İki saat deyər astor samolyotundan düşmüşsən sən. Nə haqqın var sənə danışırsan? Onun bilsən neçə yaşı var? 26 yaşı var onun. 27 ildir sən haradadan? Aqsaqqal, 27 ildir getmişsən, hə? Bilmirəm mən kimdənəm. Mən uzaqda olsam da, oğlumun şəklini həmşə ürəyimin başında saxlamışam. İnanmırsan? Allah Allah. Ay, nədir bu? Ay, bu uşağın uzi şəkli deyə, bu mən qanımda bir aylıq olanda çəkilən şəkil deyə bu.
Sen de bunu görüp kaçtın gittin de ortaya ay şerefsiz. Ay dede eştirsen beni. Ben bugünkü güne kadar koymamışım. Kimse alemize nakal katsın. Hoşa gelmez pasipka verilesin. Hemşe öz zakonumu koymuşam bir evlisine. Başa düştün. Demişim kiminse ma sözü varsa gelsin. Ben varam ey varam. Sivyazdayam. Kimin ne sözü var gelsin. O dobru. Ben samaz vayat el neyat yaşayacağım. Ay sen boynunda mehrava tırnaj orada meşgeleyen de ben sözümü deyirdim. Bu evde başa düştün. Aksakal kim ne evli? Bir bebeğim sen divizyon ya da sen gelemeyin. Ay sen hatırı bir sen koca almadın ha. Allah sen koca almadın. Ne de? Ölge! Bana deyip tanıma bizi. Bana yaksa kanama bizi. Özüme öğrenmeli yatın bitin. Yetin ağırsa. Canın azar gayrım. Ay. Şin etə qorsa uğraşdı, mostum Elif. Yeri yemirəm. Söyləyəndə gör nə deyirsən, nə dedəmin yanında. Hə, mən nəyəm o sənin dedəndim, ha bax, qulaq. Niyə gəlmirsən, siqeytə yoxun bir siqeyt. Yo, onu deməyəm, sən niyə belə dilxorsan, nə olubsa? Dilxor olacaqdım, ona qız məni yığmışdı. Hə? Yığıb ki, bəs bizə elçi gəlir, oğlanın da pox kimi pulu var. Məni verirlər oğlana. Hə, olsun, lan onun pox kimi pulu varsa, bizdə pox kimi hörmətimiz var. Hə, bir söz deyəndə ağzından bir rastlama şkilə bırax. Hə, pox kimi hörmətimiz var, nədir? Sən yüzük qardaşının radloyunu sözlə bir çəpək tutursan. Hə, çəpək tutursan, pox nədir? Hə, gələm, yəni hörmətimiz soxdan, ha, qaqa, nə deyirəm, bir şey demir amma. Qoçu, mən bilirəm, bizim hörmətimiz çoxdu. Bu dəqiqə Liboy məktəb uşağının qavağını kəsək, bizə siqaret də verər, yandıranın da verər hələ üstəlik üstündə. Milyon faiz, milyon faiz. Siqaret verərləri verməklə, mən sənə razıyam. Prosu qızı verməyəcəklər sağa. Sən niyə? Bütün küçəyə yayılıb. Ki qızı verəcəklər, dədəsidir, əmisidir, bibisidir, xalasidir. Hamısı bu söhbətə kursdur. Qarış, varlıq nəsidir? Bilirəm, Pragonjə yayılıb hamısı kursdur bu söhbətə. Prosu, qoçu, bizim yaşayışımız yaşayış deyil. Çetinin hörməti bizimkindən çoxdur. Onun obraz gizli bizimkindən bomba kimidir. Yenə gedə durur bir donanxananın qabağında it. Cəmaat dönəliyir, dönərin yarısını verir ona. Biz amma ajalavaz gəzirik bütün gün. Onu nə siqeytdir, lən bunu nə siqeytdir? Yenə o yaxşı deyir yetim. Mənim dədəm yoxdur. Hər səhər tezdən duranda acqarına üzümə bir dənə tüpürməsə o kişi işi düz getmir də qardaş. Yenə mamın yanında sözüm keçirdi. Bir stəkan çay verirdi, indi onu soyuq verir. Yenə qabaqlarım, qabaqlarım. Mağazazada göndərəndə bu ədəbələr yoxdur. 5 qəpik divizyon yeyilirdi lan ədəbələrdə. Siqeyt pul uzadı. İndi markedə də göndərmirlər məni. Qalmamı çək istəyirlər. Vallahi çək. Məndə də deyirlər, de vəziyyət. Çıxış bir sən nədir? Mən belə fikirləşdim, qərara gəldim. İşləmək yet qal. Sən ümumiyyətcə özün bilirsən ki, mənim özümün zakonum var, öz yaşayışım var. Mən gedib faiz işləyib, kimisə qoyduğu zakonu prizəvat eləyəm mənə. Başa düşürsən, mən işləyəm mənə, söz götürə bilmirəm, qıqa. Bir anqırma görüm, sən kimsən laf nəyə oxşadı yetim. O, ərini sözün götürməyib, boşanıb. Gedib o barda kafedə min dənə kişinin sözü götürənlər olur. Bax, sən kopyo gizini yaşayırsan, mən dəlləmə. Sana görə deyirəm, mən də padlo bilməm, sən də padlo bilmə. Gedik də qardaş, qızı dədəsindən alaq. TikTokdan sözü əzbərləyib mənim üstümə qırmaya xotuq. Sana görə deyirəm, nə deyirəm mən yetim? Harada işləyir? Nəyəm ki, çıxaq gəzəkdə, o oturaq harada işləyir tabacı. Çıxaq gəzək görə nə var, nə tər eləyir. Dur. Yetka, bu elanda iş çıxdıran yer var idi. Avtostop. Avtostop, de bak burada. Ben bakıram yetim, pis yeri oxşamır, yaxşı yeri oxşuyur. Bana bak, sen Allah gir bizi yarat, sana ant verir mən əzizlərin qızanına. Mən deyim ki, bazarda ne divizyon yeyirəm, nə araram. Gir burada bir bela bek var, kurs koydun ha bunlara, tasdik, kırış alıq. Mənim işte. Gör nə deyirəm. Bak, cibində qalan qəpik küpüyü aparıb üst-üstü siqeytə vermə. Mənim xırdalanla piyada getməyə halım yoxdur, ha yaxşı. Qəpik küpüyü dağıtma. Yaxşı, narahat olma. Gələ. Assalamu alaykum ay bra. Aleyküm salam. Qaqa, burada korona kimdədir? Buranın yiyəsi kimdir? Sənə kim lazımdır? Bu iş elanını görmüşdüm, onu kimdən danışacağım? Mənlə buranın yiyəsi. Mən burada işləmək istəyirəm. Neçə yaşın var sənin? Qaqa, belə fiziki yaşım 18-dir, amma belə həyat baxımından 45 yaşım var, 46-ya doğru addımlayıram. İş təcrübən var sənin? İş təcrübən belə deyim də, Səbrat, bu qoçu var, tanıyırsan. O mənim qaqaşımdır, belə ortalıqdan da. 28 maydan qoçu. Parpovçidir. Yox, 28 maydan qoçu, ortalıqdan da. O sözü mənim yanımda yox, başqasının yanında deyəsən, vururlarsan. Tanımırım. Onunla bizim işimiz həmişə belə olur ki, bax elə sənin obyektlərin kimi obyektlərdən elə bir ki, kriş alıq eləmişik, tas yığmışıq, gəlib gedəni qavağına çıxmışıq. Yəni, qoymamışıq da, narahat eləsinlər, başa düşdün. Belə deyim də, kriminalist mühafizə rejimi, kırımı. Sənin şəxsiyyətin var. Ha, vəsiqə deyirsən, verim də sağ. Yox, ümumiyyətcə şəxsiyyətim var.
Bana bak. Neler oldu, yarattın? Alınmadı, işleyemedim. Məzələm de muhtaşı söz soruşuram. Belə yerdə adamın dağlı dağları, belə yerdə işləmək olur. Geç sən ol. Sən ol, mənlik deyil. Get apağına, bir sigetin bir sən bilmək. Qoçu, sana demədim cibində 65 pul qalıb, belə yerdə onu avtobusda. Niyə gedib verdim bunu sigetə? Tapacıq, tapacıq, mənlik. Tapacıq, qabaq kəsə bilirsən, tapacıq. Anırma, səsin qaçma demişəm başına. Sən yenə qanmaz ki, qanmazsan da. Demədim sənə qalxma, körradın el saçı. Aya, gözü dəbərtmə, mənə baxma, işi gör. Adam qırxırsan, qoyun qırxmırsan, ha, qoyun. Müştərin üzün qırxırsan, hara kərkinirsən, qolu düşdü, aydındır. Gör mənə tər əsəbləşdirir, küçə süpürmürsən, sesini ne açmışsan başını, bunu buraya yakma, onu buraya yakma, elə başını yakan sensin, benim büyüğün günahsın, bunu bir limon elime, hıpamazlıkla sokarım seni, harda sen, iki saat dondu. Ne var, ne yok? Sağlıqı. Desin yarıtmadın yine. Başım buraya bu iş göy. Hege. Gör kardeşin sana girip eliyor. Ala maşınkadı kantını düzeldersen. Ben bunu neyim? Benim maşınkaya ihtiyacım var Yetka. Uzağı iki söhbət. Getdim dadank. Kantofka moru göçümü. Seni balam balam zannım. Düzdür, sen bana demiştin gelende tek gel. Ama ben koçsuz hareket edemirim de koçu benim sevmiyamdı. Korkmuram ha eşimden. Burası ki ben bu kişisiz hareket edemirim. Başa düştün beni. Düzdür, bu koçu bana karşı çok baka zukalık elifdi. Ama benim kardeşim de sevmiyamdı. Hamının ailesinde böyle problem olub. İndi gelmişsin benimle bu söhbətini sprosuna parmağa. Azı sprosuna parak da kançasını da koyak. Bayaqdan qulağa sıram, nə səy-səy danışırsan, ətim tökülürsən danışanda. Sənə deyirəm ki, atam məni verir. Sən isə mənə deyirsən ki, bir mənə kontur göndər, kreditdə çıxmamış internet götürüm. Kül sənin kişi başına. Aşı neysə, mənə konkret de, iş tapdın ya yox? İş tökülü baxma, qoçurun dədəsi millətvəkildir, mənim dədəm nazir, hamı mən işə çağırır. Mənim? Millətvəkildir, ona qoçurun dədəsi. Ne boş-boş danışırsan. Sana deyirəm ki, atam məni verəcək oğlana. Oğlan çox imkanlıdır, varlıdır. Sən isə dilənçi, qaratı. Nə olsun ki, səni sevirəm. Sevgi qarın doyurmur. Mənlə bu nə jargonla danışmaqdır? Bu nə səs tonuyla danışmaqdır? Sesini tonun biraz aşağı salas. Mane, burada durup mutka səzdəbat edirsən. Sənə də, dedənə də, həyatın neçə bucaq olduğun istənilən janrda baş salaram. Deyəsən, mənim yanımda söz söhbətləri gedib, mənlə söz söhbətləri örgərib, mən öz silahımla vurursan, az. Mənim jargonlu sözlərim örgərib, mənlə neylə danışırsan? Ağıllı ol, başın getməsin, az. Durup burada mənə ağıl danışır. Dur, baş bayrağı burada. Bas bayrağı, ne olar yaxşı. Yüzlə, qoy üstə. Anağıldan şeylə burada. Bak, yüz üstə, o şortu da... Ama yet, deyirəm, gəlin bacını gəşək nakazat elədin ha. Mənə sındırdım, onu promo. Canavar, sen... Bana bak, bu keyfini pozma, deyin niyə. Qardaşın bir dənə sahib tapıb. Onlar nöqtə az. Orada bir xalalar var. Qaqan sənə bir qəşək xalalara zalləyəcək. Hara? Onlar nöqtə az. Çatdı. Çatdı, sənə qeydən keçirdik. Tanış saatdı. Evli saatdı. Yox, bunun yerin verəcək deyil. Verəcək bunun yerin. Nə danışırsan, nədir ki? Deyin niyə? Bu gənin bacı bizim şotu verdi. Yox. Qaqa! Ay sən qaqa! Ay kələ, bizim şot çatıb. Çatıb. Kim verib bizim şotu? Sən ol. Gəlin bacın verib sən, ha. Səhərdən saflıyırıq yazığın danıqda. Bir ağzının danışığın bilə xotuq saplayacaq nədir? Bir əcdə keçsəydim, mən bu qızı alsaydım, gəlib ev düzünə qarşı söhüşsə söhəcəkdin. Saplıyardı. Elə, nəysə, yaxşı heç nə deyiməm sağ ol. Koçu sağ olsun ha, bu gəlin bacın şotu verməsəydi, qalacaqdıq burdaysan öyle. Yaxşı canımız tutardı bu şotdan. Şotundan verirəm. Bu, Notgami. Notgami, buna kim keçimdi belə, print koftacat, halaldırsa. Maşallah, maşallah. Nə gəlsən burda? Bura mənimdir.
Bura mənimdir. Nə atı qəmi, sən dürənə kimi nolon bir sümürdün, dar qapıları tökülən. Bura sənin hardan oldu? Dürənə kimi göy güvət satmırdın sən, hardan bu boyda reysana səndə var? Həyatım bir anda dəyişdim. Nətər dəyişdim? Hə, bir onluğum var idi. Çox fikirləşdim, nə edeyim, nə qayıram. Bir saytdan qeydiyyatdan keçdim. Nə sayt idi, ey öyle? Betazay.com. Aha. 5 tane oyun yazdım. 5 tane? 5 tane oyun yazdım, 10 manat attım. O boyda kapsit verir yani? Hə, verir. Ay dede bak. Aynı attı gibi kadın hanım. Onun yolu yorakasını bize de öğretti. Ne kasıp uşakları senin elinde büyümüşüm. Geçirsen qeydiyyatdan 10 manat atırsın. Hayatı değişir. Öyle mi? Attı gibi sen yakışıyor. Koç o. Tez təcili gitme haradan tapsan da 10 manat tap. Ay o boyda 10 manatı ben haradan alamsa? Ay git ne kadar bilmirsen her defa eləmirsen girip çıtokacı anlaşmırsan ki xəstəyəm, ma pul lazımdır. Ürəyim xəstədir, ödüm götürülməlidir. İndi girip canlaşasan deyirsən ki başımda şiş var. Oh. Ma suroşlu pul lazımdır, 10 manat pul yığırmalıdır, 16 manat, 17 manat. Cəmaatdan pul yığ gəl, kardın kodunda mənim kodumu qoy. Get başını gözünü sarı deyin başımdan şiş çıxıb. Tez ol, cəmaatdan pul yığ. Bezdirdin. Tez ol, geri. Yeti. Gel görək. Qardaşın yenə divizyon yada. Gel görək. 7 dəqiqəyə qardaşım. Hı. 26 manat 83 qəpik. Nətərsən? Mən saydım getdi anlaşdırın təpəmdə şiş var. Görürsən qardaşın ideyadır. Prost bir əmmə var ki ürək. Da bədənimdə bir dənə sağlam yer qalmayıb. Bir dənə böyrəyim qalıb, bir dənə babasının. Ay sən narahat olma da, zapaskada mağam var. Sabah çıxacaq efirə, arvad ölürüm. Narahat olma. Bir dənə kart kodu pullarımız kartdadır. Deməli ürək eşsən məni. Gəl nə sən deyən nə mən deyən. 3 manat boyuna turluyaq. 5 qəpik qəpik qazanaq. Hə qoy da, nə qoy getsin. 3 manat turluyuram. Hə qoy. Qəşəng yet qapı. 10 manatımız var. Hə, əzirr ora. Hamısını zirr ora. Onu turluyuram. Ay zirr ora. Gedə. Qəşəng qaqa. Nə qədər? 50 cəmaat. Qəşəng. Baba qoy ora. 40 qoyum. Ha, qoy ora, 50 qoy. 50 nə qoyum? Ha, qoy, qoy. Geçen. Ha, qoy da, nə qoy? Ha, qoy! Yaxşı, yaxşı, sən canavar sən, hə, sən. Bir qonuna tuturam ama. Ha, qoy. Bir qonuna 50 manat. Ha, vur da, nə vur. Deyirəm ki, mən əminəm, qoyacaq qolum. Elə? Ha, gəl, oraya el heydi, deyirəm. Yaxşı. Qəşək qaqa, 150 manat. Canavar. Onu da qoyuram. Ha, düzəni qoymaq da, 140 qoyaq. Ha? 140 qoyaq, onu qalsın. Ha, yaxşı, qoy. 140 qoyuram. Qoy. Gömüsü kapşit verir, hə? 70 kop. Zırırıram. Ay koy ora. Ay koy ora. Qəşəng qaqa, məni çöz mənə. O qonşuda toğrul var deyə səhər-səhər bizə boruz danışan. Hə. Ona zəngilə var yoxuna söyərsən, yaxşımı? Yaxşı. Nəsə olsa mən həll eləyəcəm. Mənə bax, mənim bir qımışdan bir şey var. Hə. Prost bilməm nə məsləhət görərsən. Hə. Bu Real oyunu gedirik indi. Hə. 90-cı dəqiqədir. Hə. Bəlkə Arda Gülərin 90 plus qonuna 500 manat olmuyor. Arda Gülərin nə qızın Arda Gülərin axırı sevər ayağın avaq top deyək ve sözün yadında diyor. Mənim 1000 manat ödüm isən 500 manatını verim abi 500 manatını qoy cibinə nə qal danışma. Anqırma da nə bir deyəm görə qulaq as. 917 kapset verir. 500 manat tullayırıq yarım milyon pul eləyir. Qardaş məndə o bəx nəcirdirir. Mənim 500 manatımı ver mən gedirəm. Mal güvənirsən. Sən güvənirəm. Sadə getdi. Tullayıram. Sinim qoy qoy. Sinə onu girən girib Arda Gülərin ağzına. Deməyin Dincəl, nəfsin töymə. Arda, o qolu qoymasan nəslini sənə. Söy söymə, de nəfsini töymə, qıracaq. Gör tərpənir. Aha, dəm. Hə, görüm. Arda, qoy, Arda. Dəm, dəm. Var, yox, yürünə, sənə. Aha. Arda, nəslin... Dəm. Gülər, pərvi qol. Da. Oy, Gülər. Oh, yeah.
Hocu. Puttu kapıza. Xeyr olsun, xeyr olsun. Puttu kapıza. Bu kapıya şartlıqlarına gel. Sağ ol, kardeş, sağ ol. Gör ne deyirəm. Ayca. Bardo çokuna 10.000 pul koymuşam. Şehirde kimse xətrinə deyə biləsə promoy var yoxuna su. Çekinmə. Nəsə də lazım oldu mənə yıq. Yaxşı mı? Sən başın xarabdır. Kartda da var. Bardo çoka pulu nəyə qoysa. Mənə baxın, o qədər sevişliyəm ki. 3 saat bundan qabağa çasıb idiq. Siget dilənirdik. Ciyarımız yanırdı. İndi blokdan alırıq. Zavudun alacaq. Əsas odur ki, mənim adım Kristof Vüqarın oğluydu. O adı mənim üstümdən götürüldü qoçu. Bugünkü gün biz imkanlı şəxsiyyətli bir kişilərik. Pulumuz varsa pullu adamlarla dostluq eləyəcəyik. O kişilərin yanında hörmətimiz olacaq. Hər şey əladır. Bu maa çatmayan bir sən nədir qardaş? Bunu gecə ilə haradan tapdın maşınları? Əndi qulaq açsa maa yaraşmaz. Mən Range Rover'i götürdüm. Dedim o ki yanında birin gətirin atın qoçunun altına. İndi sağ baxsa o qalın vagenlər var, qabağı belə yumru olan təcələrdən. Ondan birin gətirəyəm. 99999 nömrə ilə. O keçən maşını bildin kimdir? Pasled Nestoylu'ydu o. Hə. Lagonla Tofiq var. Ha, onun başı oldu. Bütün küçə var, bizim evdən başqa bütün evdən hamısı onlarındır. Bunları kəsdiyi başa var ha. Sıfırız yoxdur. Lagonda kim? Tofiq. Lagonda Tofiq. Hə. Bu necə həmladı? Ay, akula deyə qardaş. Burada qalır bu indi. Hə, bizim Namiq var idi dostumuz. Hə. Buna 5-də saniyə geç salam vermişdi deyə qulağını kəsib itlərə yedizdirmişdi. Ay, dəlidən. Yaman yaman akula. Ay, bunun pulu bizdən çoxdur. Qışqırma da, qışqırma, eşitdi bizi qırdı. Bunun pulu bizdən çoxdur. Pulu da çoxdur, hörmət də çoxdur. Hər şey bizdən çoxdur. İndi qonşuyuq da ana bundan eləmi? Hə. Bir dostluq eləyərdən bir yakrataq. Sən girməyə yaxşısan. Bir girənliyə ol. Sən harasa gedirdin bayaq? Mən gedirəm bir dənə millət vəkili var ondan görüşməyə. İşim var. Sənin nəsə işin varsa həll elə. Mən də gedim də müğənni tutmuşam. Gedim yeyişmi. Pulu dağıtmayın müğənnilərə. Neçəsini saxlayırsan ha? Oy. Bu nə idi? Ay, düşdü. Nə düşdü? Pulu nə minnət? Bir söhbəti bağla. Nə pul? Mizən kimdir bu? Mən kim olur olsun, olsun da nə? Pul məndə, həyat məndə. Ay, Lagonda Tofiqin bahisi oğuldan qaldık bizi. Nə sizə bir kişi qoymayacaqlar. Kimin bahisi oldu? Lagonda Tofiqin bahisi. Yol saatte gittin. Ah yeee!